Salam əleyküm YouTube kanal izləyiciləri. Bugün sizə Qaraqaray metrosundan 5 dəqiqəlik ayağı məsafəsində yerləşən yeni binadakı üç otaqlı mənzildən bəhs edəcəm. Mənzil 16 mərtəbəli yeni binada yerləşir. Bu hal-hazırda gördüyünüz mənzilin giriş hissəsidir. Bu koridordur, yer mərmərdir. Artıq mənzilin girişidir, foyedir. Foyedə paltar üçün asılqanı, şikaf kimi yeri. Təmir olunur, təmirdən sonra yaşayış yoxdur. Bu foyedə olan işıqları da işıqlandırmasıdır. Girişdə sağ tərəfdə zalı yerləşir. Mənzil ümumilikdə 120.5 kvadratdır. Burada görsəllik baxımından kamen yerləşdirilib. Tokla işləyən kamendir, yəni dizayn kimi. Bu ümumilikdə mənzilin digər tərəfidir. Buradan hal-hazırda qonaq otağından çıxış var balkona. Qonaq otağından və mətbəxtdən və bir yataq otağından çıxış var balkona. 2 ədəd balkonu var. Şəhərə mənzərəsi yaxşıdır. Gözəl görünüşü var. Gün görən mənzildir. Binanın həyətidir, uşaqlar üçün besedkasıdır, oyun meydançasıdır. Yeraltı dayanacağı var binanın. Komisi balkonda yerləşdirilib, əlavə olaraq bütün otaqda qoyulub mətbəx üçün. İndi isə keçək diğer otaqlara, sizi diğer otaqlarla tanış edeyim. Burada sanuzel qovşağıdır, solda sanuzel qovşağıdır, ayaq yolu və hamam ikisi bir yerdədir, fotoğraf adresindədir. Polu döşəməsi parketdir. Bu bir yataq otağıdır. Bayaqları bildirdiyim kimi yataq otağının birindən də balkona çıxış var. Bu bayaqları sizə göstərdiyim balkona çıxışdır. Digər tərəfdən görsəllik budur. Bu ikinci böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır. Bayaqları uşaqlar üçün olan yataq otağıdır. Bu isə böyüklər üçün olan yataq otağıdır. Divarda əlavə olaraq şikaf yaralmışdır. Bu isə yataq otağının digər tərəfidir. Və yataq otağında bundan başqa sanuzel qovşağı da mövcuddur.
və bu yataq otağından ayrıca özünün yataq otağının ayrıca balkonu mövcud. Bu balkondan da dənizə, şəhərə yenə panoraması, gözəl mənzərəsi var. Bu evin giriş hissəsinin əks görüntüsüdür. Və qonaq otağından sonra ikinci otaq mətbəxdir. Bu mətbəxin görünüşüdür. Mətbəxin özünün yəni kvadrat metrəsi haradasa 18 kvadrat metrəyə yaxındır. 18 kvadrat metrəyə yaxındır. Bu mənzil ümumi qiyməti 128 min manatdır. Bir şey vurğulamaq istəyirəm sizə. Mərtəbə 17-ci mərtəbədir. Texniki etajda yerləşir. Texniki etajda yerləşir, mansart deyil. Mansartla texniki etajın fərqi isə ondan ibarətdir ki, mansartda yuxarı patalok, tavan əyri olur. Texniki etajda bir sözlə belə izah edə bilərəm ki, yəni lift etajı, lift mərtəbəsi. Bir də bir şey nəzərinizə çatdırım ki, lift 16-cı mərtəbəyə qədər qalxır, bir mərtəbə ayaqla qalxılır. Evdə təmirdən sonra yaşayış yoxdur. Videomuzu bəyəndiyiniz üçün təşəkkür edirəm. Bəyən tuşuna basmağı unutmayın. Çox sağ olun.